Xoş gördük hər biriniz əziz traktor izləyiciləri. Bu günləri maşın sazı və traktor oyununu izləyəcəksiniz. Gördüyünüz kimi Yadigar İmam stadionu yavaş-yavaş dolmağa başlayır. Azərkeşlər gəlir. İlk hücum cəhdi təbii ki traktor klubundan oldu. Dejargahın uzun ötürməsindən sonra Anton Stoks topu Şücayə saxladı. Şücayənin bir zərbəsi və top yandan keçdi. İndi təkrar epizodu izləyək. Gördüyünüz kimi Dejargahın pası Anton Stoks topa xəfif toxundu və Şücayənin zərbəsi istənilən kimi alınmadı. Yenidən traktor klubu topa yiyələnir. Sağ cinahdan uzun ötürmə, başla zərbə və qapıcı topu tutur. Şücayə ötürülən top. Şücayə qarşısında bir oyuncu var. Uzun bir ötürmə, Dejargah. Lakin top qapının yanından keçir. Çox təhlükəli gəlmişdi traktor klubu. Təkrar izləyək, gördüyünüz kimi Şücayə uzun bir ötürmə, Dejargahın başla zərbəsi. Lakin top istənilən kimi qapıya doğru getmədi. Dejargah zərbə vura bilər, lakin müdafiəsi izin vermir. Şücayi qapıçı inamlı oynuyor. Əhməd Rıza uzun bir ötürmə, outdan başla zərbə, Furuzan topa yiyələnir. Müdafiəçinin kobud səhvindən sonra Anton Stoks topa yiyələnə bilərdi, lakin qapıçı daha tez davrandı. Təkrar ötürmə verilən arası Anton Stoks zərbə anını buraxdı, lakin müdafiəçilər çox etibarlı oynayırlar. Təkrarı bir daha izləyək. Anton Stoks, baxın, zərbə vurmaq yerinə ötürmə vermək istədi. Təbii ki, müdafiəçi daha çevik davrandı və topu uzaqlaşdırdı. Əzim Məbudinin uzaqdan zərbəsi, Furuzan çox etibarlı oynayır qapıda. Top tirədə meydanı tərk edir. İndi təkrar izləyəcəksiniz. Görürsünüz, Əzim Məbudinin zərbəsi Furuzanın incə toxunuşundan sonra top tirədə qapını tərk edir. Təkrar zərbə, güncdən ötürmə. Təkrar müdafiəçilər etibarlı oynayır. Yenidən hücum ola bilərmi? Xeyr. Lakin topa yiyələnə bilər traktor oyunçuları. Xeyr, yenidən alınmadı. Təbii ki, birinci hissənin sonlarına yaxın hər iki tərəf fərqlənmək istəyir. Hər iki tərəf 1-0-lıq nəticə ilə birinci hissənin sona çatmağını istəyir və budur. Oyun davam eləsində maşın sazının bir oyunçusu hələ ki yerdədir. Burada isə şikayətlər traktorun müdafiəçisi Şərbətiyədir. Oyunçular nə görə topu çıxartmadığına və nə görə oyunu davam elətdirdiyinə görə ona şikayətini bildirir. Hakim oyuncuları sakitləşdirir, Şərbətini oradan uzaqlaşdırır və gördüyünüz kimi maşın sazının həkimiyyəti meydana daxil olur. Dejargah topa yiyələnir, iki maşın sazı oyuncusunun arasından çıxa bildi, lakin burada da qaydanı pozur. Yəqin ki, hakim sarı kartla cəzalandıracaq. Yenə oyunun sonlarına yaxın artıq əsəblər gərilir. Yenidən bax Şərbəti deyildi, indi də Dejargahda eyni vəziyyət yaranır. Təkrarını izləyirsiniz, artıq topa çatırdı demək olar ki, amma burada Kobud oynadığına görə hakim sarı kartını verdi. Oyunun ikinci hissəsindən görüntülər, maşın sazının müdafiəçisi səhvə yol verir. Mehdizadə topa yiyələndi, pasını verdi Anton Stoks, Anton Stoks gol! Anton Stoks hesabı açır, 1-0 traktor sazı öndə. İndi isə yəqin ki, qolun təkrarını bizə göstərəcəklər. Bütün azərkeşlər sevinir, traktor azərkeşləri Təbrizdə demək olar ki, stadionu doldurublar. Və budur, o epizodun təkrarını izləyirsiniz. Daha yaxından baxacaq, gördüyünüz kimi müdafiəçinin səhvi, Mehdizadə topa yiyələnir, pasını verir. Anton Stoks yerində çevrilərək qapıya zərbəni vurur. Və budur, 1-0 traktor öndədir. Hesabda geri düşən maşın sazı oyuncuları hücuma atırırlar. Təbii ki, başa düşüləndi 1-0-lıq nəticə onların xeyrinə deyil daha doğrusu. Və budur, gördüyünüz kimi Rıza Xalikzadə uzaqdan zərbə, qapıçı Furuzan daha etibarlıdır. Xaliqi Fər gördüyünüz kimi zərbəsini yerinə yetirdi. Furuzan da qapıda daha etibarlıdır. Dejargah maşın sazı oyuncusundan topu uğurluyur. Tək başına gəlir, irəliyir. Pasını hər halda verəcək. Şücayi ilə oynayır. Şücayi, Şücayi, Şücayi və gol! Şücayi hesabı 2-2 edir. Qeyd edim ki, Şücayi bu il transfer olunub və gördüyünüz kimi bu oyunu izləyənlərin arasında Məhəmməd Zinuzi də var.
traktorsazi geyinuzha. Diqqətlə təşrarı izləyə, gördünüz kimi Şücaiyə gələn ötürmə iki müdafiəçilərdən sıyrılıb qapıya zərbəsini endirdi və bununla oyunun 60-cı dəqiqəsində hesab 2-0 traktor klubunun xeyrinədir. Hesabda geri olan maşın sayısı oyuncuları fərqlənmək istəyirlər, lakin Furuzan qapıda diqqətlidir. İndi təşrarı bir daha izləyəcəyik, bir daha göstərəcəyik sizlərə. Gördünüz kimi Marshall Sazin oyuncusu ötürməni verdi, lakin oyuncu həmin yerdə deyildi, həmin mövqeydə deyildi. Antoni Stoks bir oyuncunu alladıran Sükitiyə pas verir. Sükitan zərbəsi qapı Terikova imkan vermədi. Təşrar izləyəcəyik yəqin bunu. Gördünüz kimi Antoni Stoks Sükita ilə oynadı. Sükitanın zərbəsi effektli alındı, lakin qapı tiri qola imkan vermir. Oyunun 66-cı dəqiqəsidir. Bir anlıq traktor müdafiəsində səhv və bu səhvdən yəqin ki, yararlana bilərlər. Maşın sayısı oyuncuları uzaqdan zərbə, lakin qapıdan xeyli aralı getdi top. Təşrar izləyirsiniz, gördünüz kimi oyuncunu çox gözəl alladır, çox gözəl geridə qoydu, zərbəsini dindirdi, lakin zərbə istənilən kimi alınmadı. Dejarca bir oyuncunu alladır, pasını verəcəkmi? Verdi, Sükita, Sükitanın zərbəsi, lakin buna zərbə demək olmaz, çox yavaş, çox asla bir top vurdu qapıya doğru. Yenidən traktor oyuncuları hücumdadır. Mehdipurdan Nağzadə pas, Nağzadə, lakin qapıçıya etibarlı oynayır. Təşrar yəqin izləyəcəyik bir daha. Gördünüz ki, Mehdipurdan Nağzadə pas, Nağzadə də zərbəsini yerinə yetirdi, lakin qapıçı etibarlıdır. Oyunun 91-ci dəqiqəsində standart vəziyyətdən sonra Ərfraz Ərfan hesabı 2-1 edir. Maşın sazinin ilk qolunu bu oyunda vurur. Və təbii ki, oyun 2-1 traktor sazinin qələbəsi ilə sona çatır. İndi bir daha yəqin ki, bizə o standart vəziyyəti göstərəcəklər. Qolun vurulduğu anı. Gördüyünüz kimi, uzaqdan bir ötürmə və Ərfan hər kəsdən tez özünü topa yetirdi. Ervin darvaza xalis, baya bezan Ervin. Tüpə bir oyun minə.